Az van már 10 ezerem, és indetelődőben az evőműzre. Evőműzre, annál evőműzre. Saçlı şeydim bu yanlardan. Bu da ağaç var, matiz denizlenmiş. Bu da bir ağaç var. Bu da mışkadım. Və bir də maşın çəkdim. Dən şu bir dərsi dur barda. Dərlüşür. Az var, mən dizdərəcəm. Bu da bizim atamızda. Söylə nə sən demək? Anə, bir... Svetolar. Bax, mən istəyəm svetolar. Svetol neyilə? Baxın. Şəhət olaraq nədə baxın?